Behruz Bey, bugün yeniden Sağlık İstanbul'la görüşmüşsünüz. Son durum nedir? Getdikcə vəziyyət ağırdır. Yəni mənim müşahidəmə əsasən ağırlaşır. Günü-gündən ağırlaşır. Artıq hərəkətlərində də görürəm. Çox çətinliklə hərəkət eləyir. Müşahidə eləyirəm. Analizlərini götürüblər. Həkimlər müayinə eləyib. Dünən də görüşəndə qırmızı xaçın nümayəndələri də gəlib. Yəni, həkim özü də etiraf edib və eyni zaman qırmızı xaçın həkimi də hər an, yəni, hər an pisləşə bilər, yəni, o pisləşmə komiyyə düşə bilər, necə ola bilər, onu deyə bilmərəm. Görüş necə baş tutur? Birbaşa təmas ya? Onlar PCR testi istəyirlər, o da müəyyən müddət aparır. Mən gələ hər gün yeyib PCR testi verəm, ona görə şişə arxasında, yəni, narazılığımız yoxdur onun. Qorunmaq üçün adam 29 gündə şəxsi aclıq elan edir Salih Rüstəmov. Ona görə onu normal qarşılayıram. Özüm də fikri çatdırdım. Bəzi yüzlərlə şəxs mənə yazıb, müraciət edib ki, aclığı dayandır. Hamısına dərin təşəkkürünü bildirdi. Sağ olsunlar. Amma qətiyyətliyəm, axıra kimi gedəcəm. Və son söz belə oldu ki, birinci gün son qərarımı verəcəm. Digər prosedurlar necədir? Yəni, son günlər siz qeyd etdiyinizsiniz, onun müdafiəsi üçün müraciətlərin sayı həddindən çoxdur. Buna reaksiya verənlər var? Hələ, mən bir reaksiya hiss eləməmişəm. Ümumiyyətlə, məni heç kəs dəvət eləməyib və yaxud da fikir bildirməyib. Bu barədə hakimiyyət, dövlət orqanları, hüquq mühafizə orqanları hər hansı mənlə təmasa keçməyiblər və hər hansı da bir təklif olmayıb. Ona görə də nəticəsiz sayıram. Hələ ki, belə görsənən odur ki, nəticəsizdir. Yeganə xanım, bu gün görüşə gəlmişdir. Hə. Mən gördüm, paltar gətirmişdir. Verə bildiniz mi? Yox. Paltarı götürdülər, görüş vermədilər. Yarım aydan bir imiş görüş. Qayda qanundan, bunlar çox qayda qanundan işləyirlər. Hər şeylər elə qəşək qayda qanundur, qaydası var imiş. Yarım aydan bir görüş verirlər. Bu insan ölür, mənə yarım aydan bir görüş verəcəklər. Mən gəlib qardaşımı görmək istəyirəm, mənə icazə vermirlər. Keçən dəfə də gəldim, buraxmadılar məni. Mən sakit-sakit çıxdım, getdim. Axırıncı dəfə, nə bilim, qardaşım gəlib bazar günü, deyir, onlar gəlib görüşüb, bir də yarım aydan sonra görüş var. Mən axırıncı dəfə 10-12 gündür görmürəm mən qardaşımı. Bəs digər şəxslərlə görüşədik, tez-tez buradan biz şahid olunur ki, elə adamlar olur ki, yəni neçə vaxtı gəlib görürlər. Elə adamlar var ki, hər gün görüşə keçir. Yəni bu ayrı seçilik nəyə görədir siz? Bilmirəm, mən nə bilim nəyə görədir. Güya qayda ilə qanunla işləyirlər. Hər şeyləri belədir da. Saxta, saxtakar bir ölkədə yaşayırıq da. Bir dənə caninin əlində əsir-yesir olub bu boyda millət. Bir qatilin əlində. Hamı da ona qulluq eləyir, qulluqçuluq eləyir, qul olub onları. Daha mən üzə söz deyə bilmirəm. Üzə mən əsəbimlə, sinirimlə, mənim gecələr nə yuxum var, nə bir şeyim var. Mən gəlmişəm, heç olmasa görün vəziyyəti nədir. Onu da mənə buraxmırlar oraya. Olmaz, qayda qanun yoxdur, var. Güya bunların hər şeyi qayda ilə qanunla işləyirlər. Bu qədər olar, bu qədər olar, bu qədər rəzillik olar, bu qədər alçaqlıq olar. Daha mən dözə bilmirəm üzə. Heç bir söz demədilər. Səhər... Yox, gəlib deyir, rəis mavinim. Mən rəis mavinim. İcazə yoxdur, mənə qanun başa salır. Mən sizin qanununuzu bilirəm nətər qanunla işləyirsiniz. Hər şeyi çox gözəl bilirəm. Qanunla işləyirlərmiş. Yarım aydan bir görüş verirlərmiş. Bilməmişdik.